Biz may ayının 18-i 1992-ci ildə Laçından məcburi köçkün olmuşuq. Bugün isə 32 il sonra Laçındayıq. Biz burada İslimi Karpet brendi altında çalışırıq, toxuculuq mərkəzidir. Toxucumuz da Laçınlı xanımlardır, işlə təmin olunmuşuq. Şəhərimiz günü-gündən abadlanır, gözəlləşir, hər şey yüksək səviyyədədir. Bütün sakinlər demək olar ki, işlə təmin olunur. Dövlətimizin başçısı olan İlham Əliyevə təşəkkür edirəm, şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Onların sayəsində biz vətənimizə qayıtmışıq. Çox qürur duyuram ki, biz nəhayət ki, Laçındayıq.